bilər idi. Hazır yazım. Olsun, narahat olma. Hamsa yazım. Ay kədələ də şifrəni ilə məşğul qaldı. Şifrəni sən ha. Ha, belədir. Ha, deyir, özü də polis. Yürüm şifrə sən oxuyur. Deyirəm, həddi başmır. Sən oxuyur şifrə. Həddi başmır. Ağzını da aşağı qoy. Ağzını da aşağı qoy. Get işlə məşğul. Vay. Gedə. Maşına çağını ver bura. Maşına çağını ver. Bəlkə vermir amma. Gəlsin oğlun təhvil alsın. Sen bana laf etme. Sen bana şey yapıyorsun. Sen sağ ol. Bir de oğlunu terbiye edin. Sen de terbiye edin.